Değerli izleyiciler, iki Azerbaycan xalqının genç saz aletinde çalan artık püxtələşmiş Azerbaycan xalqının en güzel musiki aletlerinden biri olan sazda bu Azerbaycan xalqının iki değerli evladının bağırlarına basıp bizim şad günümüzde, xeyir günlerimizde bizi şenlendirir ve bizim ruhumuza hoş duygular bəxş İndi gördüğünüz bu genç Emil ve Vüsal çok terbiyeli, edebli, güzel evladlarımızdandır. Şehit ailelerine gelir. Onların analarının elinden öpür. Onlar karşısında bir Azerbaycan halkının değerli evladları kimi o ananı sayır ve o analara değer verir. Bakın değerli Azerbaycan halkımız, bugün yetiştirdiği bu güzel evladlar için biz sadece o uşaqların ata-analarına, Vüsal'la Emil'in ata-anasına sadece teşekkür etməkdən başka hiçbir şey deyə bilmərəm. Mən hər vaxt demişəm, insanın içi gərək təmiz olsun. Baxın, necə gözəl, necə tərbiyəli, necə ədəbli evladlar böyüdüb. Mən buradan Manaf Ağayeva çok büyük teşekkürümü bildirirəm. Çünkü gençlerin her vaxt yanında olur. Bu dünyanı hiç kim tutup gitmeyecek. Bunu Manaf müəllim de güzel bilir. Manaf müəllim artık Manaf müəllimdir. Öz yerini, mevkiini tutmuş bir insandır. Bugünkü yolda ise bu gençlerin, Emil'in, Vüsal'ın yanındadır. Onların arkasındadır. Onlara destek durur. Ve her bir şenliklerde onların yanında olur. Vüsal Emil de elə bir terbiye, elə bir edep sahibidirler ki, bakın kıymetli, değerli izleyiciler, ancak fəxr etməkdən başka insanın könlü, ürəyi açılır. İnanın ki, danışdıqca o kadar heyecanlanıram ki, bilmirəm ki, hansı güzel sözler bu uşaqlar için mən deyim. Bakın, kıymetli, değerli izleyiciler, bilirsiniz, uşaqlar da gerek valideynlərin, necə deyərlər, ananı gerek dinləsin. Bakın, görün ne kadar qramat alır, ne kadar fəxri fərmanlar alır. Aferin sizə uşaqlar. Sizi Allah korusun, gələcəkləriniz uğurlu olsun. Size her kim musiki aleminde destek durursa Allah onlara milyon versin. Çünkü bir insanı elə destek durup onun hissettirmek özüne yetişsin değer. Bugün çok güzel, ağıllı bir yol tutmuşsunuz özünüze. Halal olsun size. Aferin size. Həmişə belə olun. Həmişə böyüklərinizə hörmətlə davranın. Size destek duran insanların her vaxt karşınızda onlara hörmətlə davranın ki Allah sizi çörək sahibi eder. Unutmayın ki bu hayat insana bir defa verilir. Eğer o hayatı kim değerlenip doğru düzgün yolda değerlendirmeyi bilirse, böyüğüne kiçiğine hürmetle davranabilirse, ailesini, cemiyette öz yerine ailesini destekleyip arkasında ömrü boyu tutabilirse, hiç vaxt, bak sizi kimi gençler, hiç vaxt kürəyə yere gelmez. Namert gülləsindən Allah sizi uzak eləsin. Namert baxışından sizi uzak eləsin. Namert gözündən, nəzərindən sizi uzak eləsin. Her vaxt nəsibiniz gözəllik olsun. Her vaxt sizin yanınızda, bax, Manaf müəllim kimi, başka değerli müğənilər kimi değerli insanlar olsun. Siz de her vaxt öz karşınızda olan böyükləri qiymətləndirin, değerlendirin. Milli ruhda böyümüsüz, halal olsun size. Bakın, her vaxt böyüklərinizi sanki Allah da sizi xoşbaxt eləsin. Size Allah her vaxt, her yerde sizin o gösterdiğiniz edebin, terbiyenin, bakın, ne kadar size həqiqətən də size çok büyük, mən buradan her vaxt olduqca, mən bayram günü
Təkcə mən özüm üçün Allahdan dua eləmədim. Baxın, görün kimlərin yanındasınız. Mənim ən çox sevdiyim, mənim ən çox dəyər verdiyim, doğrudan da qiymətli oğluma baxın. Bax, siz biri sağında, biri solunda dayanmışsınız. Baxın kimlərin yanındasınız. Bax, bu oğul Azərbaycana tək başına bir dünyaya məlum olan bir səsi olan bir oğlumdur. Baxın, Allah sizi qorusun. Allah sizə can sağlığı versin. Və sizi dəstək olanları Allah qorusun. Dəyərli Emil, dəyərli Vüsal, yolunuz açıq olsun. Uğurlarınız bol olsun. Və sizə Allah qorusun. Bu dəyərli, qiymətli ölkəmiz Azərbaycanlı Allah qorusun. Allah sizi kimi evladları Allah qorusun və sizə dəstək olanları da, onları da Allah qorusun. Amin. Min yaşayın.